Efirdə Telegraf.com'un 15.00'a olan xəbər buraxılışıdır. Günün bu saata olan mühüm xəbərlərini təqdim edirik. Əliyev və Paşinyan Brüsseldə görüşəcək. Ermənilər Laçında ekskavatoru ateşə tutdu. Paşinyan niyə 1975-ci il xəritələrindən bəhs edir? Hücuma keçən Rus ordusu dayandırıldı. Yeni nizamı formalaşdıracaq 3 münaqişə. Videomuza keçməzdən öncə kanala abunə olmağı unutmayın. Sizin dəstəyiniz bizim üçün önəmlidir. Qərbin vasitəçilik səylərinin artması fonunda bu həftə sonu Brüsseldə Azərbaycan Prezidenti İlham Əliyev və Ermənistanın Başnaziri Nikol Paşinyan arasında növbəti görüş keçiriləcək. Telegraf.com Financial Times'a istinadə xəbər verir ki, iki ölkə liderlərinin danışıqları Avropa İttifaqı Şurasının Prezidenti Charles Michel'in təşkilatçılığı ilə baş tutacaq. Nəşrin yazdığına görə, liderlər sərhədlərin demarkasiyası və minalı ərazilərlə bağlı fikir mübadiləsi aparacaqlar. Qeyd olunub ki, bu görüş mühüm irəliləyişə səbəb ola bilər. Ermənistanla Azərbaycan arasında münasibətlərin normallaşdırılması istiqamətində Vaşinqton və Brüsselin səyləri bir-birini tamamlayır. Statın sonu. Bu, fevral ayında Almanya'nın Münhen şəhərində keçirilən danışıqlardan sonra və iki ölkənin xarici işlər nazirlərinin ötən həftə ABŞ-da baş tutan görüşündən sonra iki lider arasında ilk təkbətək görüş olacaq. Mayın 8-ci saat 09:15-də Ermənistan Silahlı Qüvvələrinin bölmələri Görüs rayonunun Dıx yaşayış məntəqəsi istiqamətində yerləşən mövqelərindən Laçın rayonu ərazisində şərti sərhəddə ekskavatorumuzu ateş etdi. Bu barədə Telegraf.com-a Azərbaycanın Müdafiə Nazirliyinə məlumat verilib. Azərbaycan ordusunun bölmələri tərəfindən cavab tədbirləri görülüb. Ermənistanın baş naziri Nikol Paşinyanın bəhs etdiyi 1975-ci il xəritələri de-facto ləğv edilib. Çünki 1977-ci ildə keçmiş SSR-nin yeni konstitusiyası qəbul ediləndə müvafiq təşkilatlara xəritələrin dəqiqləşməsi ilə bağlı tapşırıqlar verilib. Bununla da keçmiş SSR-də təmsil olunan müttəfiq respublikaların sərhədləri yenidən müəyyənləşib. Həmin tarixdən sonra yeni xəritələr tərtib edilib. Ona görə 1975-ci il sərhədləri və o dövrə aid xəritələr artıq mövcud deyil. Bunu politolog Sərdüş Ərzadə deyib. O qeyd edib ki, burada Rusiyanın Azərbaycanla Ermənistan arasındakı delimitasiya məsələlərində iştirakla bağlı vermiş olduğu açıqlamalar da diqqətdən yayınmamalıdır. Stop. Çünki bütün dövlətlərdə ən dəqiq xəritələr ordunun baş qərargahında olur. Hərbi əməliyyatları onlar apardıqlarına görə bu bir qayda olaraq belə müəyyənləşib. Kiçik və böyük miqyaslı xəritələr də həmişə baş qərargahların arxivində toplanır. Hətta dövlətlər arasında ən kiçik təpəciklər belə burada öz tapır. Politologa görə Google Map kosmosdan aparılan çəkilişlər dövründə yer üzərində hansısa bir topografik dəqiqləşmələrin əhəmiyyəti o qədər də ciddi deyil. Stat. Bugün müasir yanaşmalarla yer ərazisi dəqiq çəkilir və bilinir. Ona görə də burada əsas məsələ ortaya qoyulan siyasi iradədir. Sərdüş Əlizadə hesab edir ki, Paşinyanın məhz 1975-ci il xəritələrinin üzərində dayanması da heç təsadüf deyil. Stat. Fakt var ki, həmin dövr və ondan sonraki mərhələdə bir çox Azərbaycan kəndləri Ermənistana güzəştə gedilib. Keçmiş SSR dövründə ərazi mübadilələri yerli icraiyyə komitələrinin qərarları ilə aparılırdı. Daha sonra isə bu iş mərkəzi icra orqanlarının qərarları ilə həyata keçirilib. Statın sonu. Son sutka ərzində Ukrayna Silahlı Qüvvələri Rusiya ordusunun 55 hücumunun qarşısını alıb. Bu barədə Ukrayna Silahlı Qüvvələrinin baş qərargahı məlumat yayıb. Ruslar 4 əsas istiqamətdə Liman, Baxmut, Avdiv və Marin üzrə irəliləməyə çalışırlar. Rusiya qüvvələrinin Liman istiqamətində Spirni rayonuna doğru irəliləmək cəhdi uğursuz olub. Rusların yandırıcı və fosforlu sursatlarının atəşi altında olan Baxmut şəhəri daxilində döyüşlər davam edir. Rusiya qoşunları şəhərdən kənarda Xromovov, Ivaniv, Çasovyar və Stupoçek istiqamətində irəliləməyə cəhd etsə də uğur qazanmayıb. Rusiya qüvvələrinin digər iki istiqamətdə Avdiv və Marində də həmlələr eyni dərəcədə uğursuz olub. Baş qərargah Rusların xüsusilə Marində fəal olduqlarını bildirib. Bundan başqa, Rusiyanın Ukraynadakı itkiləri artıb. Son sutka ərzində 500-dən çox Rus hərbçisi sıradan çıxarılıb. Rus ordusunun ümumi itkisi təxminən 194.970 nəfərdir. Gün ərzində Rusların 7 tankı, 5 silahlı döyüş texnikası, 8 artilleriya sistemi, 42 puası, 6 yük maşını və 4 xüsusi texnikası məhv edilib.
Dünyanın ayrı-ayrı bölgelerindeki üç münaqişə gələcək yeni dünya nizamını müəyyən edəcək. Bunu politolog Eldar Namazov deyib. Ekspert regional və qlobal geosiyasi proseslər ətrafındakı gəlişmələrə diqqət çəkib. Stat. Üç münaqişə gələcək yeni dünya nizamını müəyyən edəcək. Avrasiyada hökmranlıq uğrunda mübarizə ənənəvi olaraq qlobal dünya nizamının konturlarını müəyyən edir. Birinci və ikinci dünya müharibələri, SSR-nin dağılması, bütün bu hadisələr Avrasiyada baş verdi və planetdə qlobal güc balansını formalaşdırdı. Geosiyasi turbulentliyin indiki mərhələsi də istisna deyil. Ayrı-ayrı ölkələrin münasibətlərində münaqişəli durumlara əlavə olaraq 3 əsas qarşıdurma mərkəzi var ki, burada BMT Təhlükəsizlik Şurasının 5 daimi üzvü, Avropa Birliyinin bütün üzvləri, NATO, AUKUS, G20-nin 20 üzvündən 17-si və Avrasiya ölkələrinin 80%-dən çoxu birbaşa və ya dolayısıyla iştirak edir. Bunlar Rusiyanın Ukraynaya təcavüzü, İranın nüvə proqramı ilə bağlı münaqişə və Tayvan problemi ətrafındakı qarşıdurmadır. Bu üç əsas qarşıdurma ocağının həlli Avrasiyada nəzarət və ya hökmranlıq formalarını, qlobal güc balansını və çoxdan gözlənilən yeni dünya nizamını müəyyən edəcək. Videomuzu bəyəndinizsə, kanala abunə olmağı və videonu bəyənməyi unutmayın.